İmişlidə biz həmişə sizinləyik. Qısa metrajlı bədii sənədli filmin təqdimatı keçirilib. Filmə baxış keçirilib. Şəhid major Əmin Süleymanovun xatirəsinə həsr edilmiş qısa metrajlı bədii sənədli filmdə şəhidin uşaqlıq və gənclik illəri, Azərbaycan ordusunun zabiti kimi keçdiyi şərəfli həyat yolu işıqlandırılıb. Həmçinin onun öz həyatı haqqında danışdığı kadrlar yer alıb. Filmin layihə rəhbəri Şəkar Tağıyeva, ssenariyy müəllifi Xəqani Əliyev, rejisoru Nami Qəğayevdir. Filmin sonunda şəhidin vladının sənin kimi zabit olub. Vətənin səmin sənin kimi qoruyacağam ata deməsini iştirakçılar sevgi ilə qarşılayıblar. Qeyd edilib ki, vətən uğrunda canını fəda edən şəhidlərimiz özlərindən sonra gələn nəsillər üçün qəhrəmanlıq sənadnaməsi olaraq yaddaşlara həkk olunub. Onlar daim qəlbərdə yaşayacaq. Əsas məqsədimiz e, qəhrəmanı e, tarixə salmaqla yanaşı Yeni nəsildə e, vətənpərvərlik hisslərini aşılamak e, olmuşdur.